Bakı və 5 şəhərlərdən fərqli olaraq ümumi xəstəliyə qarşı virusun aradan götürmək məqsədilə Ağcabədi şəhərində xüsusi profilaktik işləri davam etdirilir. Hələ Bakıda, Sumqayıtda, Gəncədə xüsusi tapşırıqların həyata keçirməsindən əvvəl Ağcabədidə koronavirusa qarşı tədbirlər planı həyata keçirməyə başlanılıb. Bu işlər elə bu gündə müvəffəqiyyətlə davam etdirilir. Belə ki, şəhərin içərisində gediş-gəliş, toy və digər mərasimlər qadağan edilmiş, dükan və digər yaşayış obyektlərində insanların, individual şəxslərin hərəkətinə məhdudiyyət qoyulub. Həmin obyektlərdən bir neçəsi Siz işləyirsiniz burada? Bəli. Məsələ deyəcək mi? Döyəcəyin ne işi var? Və maska. Maska deyil burada. Bunu da çıxartın. Bir de gidelim. Maska da nəzərdən istifadə edəmişsiniz. İndi gəlib ki, çıxın. Birisi ki, maska da nəzərdən istifadə edəm bundan. Bu müddətləri yanılmaz tanıdır. Tüm tomada istifadə etmək lazımdır. Olur, yaxşı. Çıxartma olmaz, değil mi? Bir işin altı çıxartma olmaz. Niye maskadan ercekten istifade edemezsiniz? Ha? Ercekten, maskadan, spirtten istifade edemezsiniz. Bu sağlamlığınız için. Hastalığın karşısında alınması için. Olmaz mı bu? Salam. Polis ile bakıyorum. Niye maskadan ercekten istifade edemezsiniz? Ne? Var yine çıkarttım maskayı. Şöyle giyin. Senden başka kim var silahı? Üç. Niye maskadan istifade edemezsiniz? Tercekten istifade edemezsiniz. Ha? Allah bize gelmeyin ona. Gelmeyin. Müdürümüz yetmiş. Sen? Müdürümüz ise gelmeyin. Ümmet sevdiğim bu da olma. Aradan da olma. İş değilim. Böyle bir olmak seviyorum. Niye maskadan tercekten istifade edemezsiniz? Ha? Maskadan tercekten istifade edemezsiniz. Müdür bizi değil mi? Müdür değil mi? Hala dönemde maske edecek.